Demokratik respublikalarda onların parlamentinde olan deputatlar halkın hak sesini dünyaya hakimiyete çaktırır. Onlar halkın sevgisini, rəğbətini kazanmak için elinden geleni öz halkı için edir. Ama bizde oturan o deputatlarımız deputat yok, hakikaten de merinos koyunlardır. Elmar Nəsirov, hamımız tanıyırsınız o eyleyle gezen Elmar Nəsirov deyib ki, Avropaya, NATO'ya üzgülük, Azerbaycan'ın üzgülüğü yani bizim gündeliğimizde yoktur. Dünya inkişafa gedir. Biz xəndəyə. Əzizim vətənlər, operativ TV-yə abunə olun, bəyin, paylaşın ki, bəlkə bizim qoyun deputatlarımız səsimizi eşidərlər. Yəni bütün dünya inkişafa, demokratiyaya, Avropaya doğru gedir. Amma biz nədənsə hara getdiyimizi nə bizim milli qoyunlarımız, deputatlarımız, nə bizim Ali Başkan xarabımız İlham Əliyev, nə də biz özümüz bilmirik. Yəni biz uçuruma gedirik. Həqiqətən də bu gedişlə biz uçuruma gedirik. Dünya Rusiyadan üz çevirdiyi halda bizim Ali Başkan xarabımız getdi Rusiyana müttəfiqlik imzaladı. Və bu günləri Azərbaycanın saksiyada təkib oluna bilərdi ki, şükür Allaha bu olunmadı. Yəni bu bizim deputatlarımız orada nəyə lazımdır? Yəni parlamentin gündəliyində, ya həftəliyində, aylığında, ya gələcəkdə fikirlərində Avropaya, NATO-ya üzv olmaq yoxdur. Baxmayaraq ki, bizim qoşularımız Gürcüstan və Ermənistan NATO-ya, Avropaya üzv olmaq istəyirlər. Amma biz hara üzv olmaq istəyirik? Biz tezənə SSR-ni yaratıb, SSR-yə mi üzv olmaq istəyirik? Xalqımızı qıran, 20 yanvar Xocalı qırğınların törədən, Azərbaycanı yarı bölən, Azərbaycan yenici Azərbaycan yaranmış Məmməd Əmir Rəsulzadə və onun ətrafındakı insanlar tərəfindən yenidə yaradılmış Azərbaycanı məhv edən o Rusiyaya mı qoşulacağıq biz? Yəni demokratiyadan üz çevirib minlərlə insanın, günahsız insanın qanın tökən o işğalçı, faşist Rus rejiminə mi müttəfiq olub? Onlara mı qoşulacağıq? Əzizim vətənlər, ayrılmaq lazımdır artıq. Bu cür milli qoyunlar, bu cür Ali Başkan başdan xarab, Ali Başkomandan Azərbaycan xalqını həqiqətən uçurma, məhvə aparır.